çoxsaylı mətbuat orqanları arasında özünə məxsus yer tutan, dövlətçiliyimizin inkişafına davamlı töhfələr verən, oxucu auditoriyasını günbəgün genişləndirən İki Sahil qəzetinin ilk nömrəsinin ışıq üzü gördüyü 1991-ci il 10 iyul tarixindən 32 il ötür. İki Sahil Azərbaycanın ən çətin dövründə həyata vəsiqə aldı. O dövrün reallıqlarını ictimaiyyətə çatdırmaqdan çəkinmədi. Öz ideallarına sadiq qalaraq sınaqlardan uğurla çıxdı. Cəmiyyətin güzgüsü missiyasını şərəflə yerinə yetirdi. 1993-cü ildə dahi şəxsiyyət Heydər Əliyevin hakimiyyətə qayıdışından sonra ölkəmizin həyatında baş verən köklü islahatlar mətbuatdan da yan keçmədi. Dövlətin azad mətbuatın inkişafı istiqamətində atdığı addımlar İki Sahilin fəaliyyətinin daha da genişləndirilməsində öz sözünü dedi. 32 il bir mətbu orqanı üçün həm təqdimat, həm də zəngin yol keçərək sabahı üçün möhkəm baza formalaşdırılması baxımından böyük rəqəmdir. Qazetin fəaliyyətini fərqləndirən mühüm xüsusiyyətlərdən biri Azərbaycanın dövlət quruculuğu prosesinin bütün mərhələlərini öz prinsiplərinə müvafiq əks etdirməsi, ölkə rəhbəri möhtərəm İlham Əliyevin həyata keçirdiyi uğurlu inkişaf strategiyası, Heydər Əliyev fondunun təhsil, mədəniyyət və s. sahələrdə reallaşdırdığı layihələrin qazetin səhifələrində xüsusi yer tutmasıdır. Qazetin İki Sahil Az internet saytı uğurla fəaliyyət göstərir. Dövrün, zamanın tələblərinə uyğun olaraq yenilənən internet səhifəsində günün aktual məsələlərinin təhlili, ölkə daxilində və onun hüdudlarından kənarda baş verən hadisələr operativ şəkildə oxuculara çatdırılır. İki Sahil internet televiziyası da uğurla fəaliyyət göstərir. Günün aktual məsələləri ilə bağlı ictimai, siyasi, iqtisadi və digər mövzularda müxtəlif sahələri əhatə edən verilişlərin yayımlandığı İki Sahil internet televiziyası da izləyicilərinin böyük rəğbətini qazanır. İki Sahil ölkə iqtisadiyyatının inkişafında aparıcı rol oynayan, ümumilli lider Heydər Əliyevin müəllifi olduğu neft strategiyasının həyata keçirilməsində davamlı töhfələr verən SOKAR'ın təsisçiliyi ilə fəaliyyət göstərir. Qəzet SOKAR'ın uğurlu fəaliyyətini təsisçisi olmaqla yanaşı, həm də dayanıqlı iqtisadi inkişafımızda böyük rol oynayan şirkət olaraq dəyərləndirir, gördüyü geniş miqyaslı işləri ictimaiyyətə çatdırmaqdan qürur duyur. İki Sahil gənc jurnalistlər üçün böyük məktəbdir. Məsuliyyət peşəkarlığın açarıdır. Mətbuatın əsas prinsiplərini fəaliyyətinin önündə saxlayan İki Sahilçilər 32 ilin işığında növbəti illərə doğru uğurla addımlayır. Qəzetin ötən 32 ildə keçdiyi zəngin və şərəfli tarix böyük təcrübə, gələcək üçün möhkəm təməldir.